Salam əziz şagirdlər, bugün 6-cı sinif riyaziyyat 2-ci hissə dərslikdən səhifə 100, 101 və 102-də olan tapşırıqların izahını verəcəm. 9-cu bölmə statistika və ehtimal. Səhifə 100-də ilkin yoxlama, tapşırıq 1 ilə başlayırıq. Verilən ədədlərin ədədi ortasını tapın. Ədədi orta, ədədləri toplayıb sayına bölmək deməkdir. Ədədlərimiz 12, 14, 20, 30 toplayıram. 4 dənədir, bölürəm 4-ə. 76 bölünsün 4. Edəcək 19. B bəndi. 23, 27, 31, 15. Yenə 4 dənə ədədimiz var, böləcəyik 4-ə. 23, 27, 31, 15. Toplayıram, edir 96. Bölürəm 4-ə. Edir 24. C bəndi. C bəndində bizə verilib 32, 35, 43, 45 və 65. Bölürük 5-ə. Çünki bu dəfə 5 dənə ədəddir. 32, 35, 43, 45 və 65. Edir 220. Bölürük 5-ə. 220-ni 5'ə böləndə edir 110. D bəndi. 125, 275, 230, 370, 270 və 230. Bu dəfə 1, 2, 3, 4, 5, 6 dənə ədədimiz var. Böləcəyik 6-ya. 125, 375, 275, üstəgəl 230, 370, 270 və 230 toplayanda edəcək 1500. Bölürük 6-ya. Edir 250. Birinci tapşırığımız bitdi. Demək, ədədi orta tapanda ədədləri toplayıb sayına böləcəksiniz. İkinci tapşırıqda bizə deyir ki, cədvəldə usta Əlinin il ərzində qazandığı pul manatla verilib. Usta Əlinin il ərzində birinci yarım il və ikinci yarım il üzrə orta aylıq qazancı nə qədər oldu? Orta aylıq qazanc deyirsə, birinci yazıram birinci yarım il. Birinci yarım il yanvar-iyun ayına əhatə edir. 1100, 1200, 1300, 1500, 1400 və 1450 toplayıram. Burada 6 ay var. Böləcəm 6-ya. 7950 bölünsün 6 bərabərdir. Deməli 7950-ni də 6-ya böləndə 1325. Birinci yarım il üzrə qazancı 1325 oldu. İndi ikinci yarım il üzrə. Buradan yazıram ikinci yarım il. İyul ayından etibarən toplayırıq. 1500 üstəgəl 1700, 1800, 1600, 1900 və 2000. Toplayaq. Bu dəfə də toplayıb 6-ya böləcəyik. Çünki 6 dənədir. Bərabərdir. 1500, 1700, 1800, 1600, 1900, 2000. Edəcək 10500. 6-ya bölürəm. Edir 1750. 1750. Hansı çox oldu? Deyir, hansı yarım ildə ustanın qazancı daha çox oldu? İkinci yarım il daha çox oldu. İndi növbəti sualda bizə deyir ki, usta Əlinin il ərzində orta aylıq qazancı nə qədər oldu? Əgər biz il ərzində axtarırıqsa, bayaq burada cəmləyəndə 7950 və 10500 cəmləri tapmışdınız. Oradan da götürüb cəmləyə bilərsiniz. Bir daha burada yazıram.
Gəlin yazaq da burada artıq cəmləmişik. 7950 üstəgəl 10500. 2 dənə yarım il idi. İkisini də topladıq. Bölürük bu dəfə 12-yə. Təkrar yazmağa ehtiyac yoxdur. 7950 üstəgəl 10500 edəcək 18450 böləcəksiniz 12-yə. Bölürəm 12-yə edir 1537,5. Keçirik 3-cü suala. 3-cü tapşırıqda bizə deyir ki, velosipedçi ilk 2 saatdə 12 km/saat yol getdi. Zaman 2 saatdir. Sürət 12'dir. Getdiyi yol tapaq. Yol bərabərdir. Sürət vurulsun zaman. Yəni 24 kilometr. Daha sonra növbəti 2 saatda yenə 2 saat yol gedib. Bu dəfə sürət 15 olubdur. Bu dəfə getdiyi yol olacaq 2 vur 15 30. İndi bizə deyir ki, onun 4 saat ərzində orta sürəti nə qədər oldu? Və orta, yəni orta sürəti tapmaq üçün getdiyi yolu, ümumiyyətlə sürət bərabərdir, yol bölünsün zaman. Getdiyi yol 24 üstəgəl 30 bölünəcək 2 üstəgəl 2-də, yəni 4 saat, özdə deyir ki 4 saata. 54 bölünsün 4 bərabərdir 13,5 kilometr saat. Deyir, velosipedçi həmin məsafəni 3 saata geri qayıtmaq üçün hansı sürətdə hərəkət etməlidir? Həmin məsafə 54 kilometrdir. 3 saata sürəti olacaq 54 bölünsün 3 18 kilometr saat. Keçirik 4-cü tapşırığa. Sütunlu diaqramda tədris ilinin ilk 4 ayı ərzində məktəb yeməkxanasına tədarik edilən meyvənin kütləsi verilib. Demək, qeydlərimizi buraya yazaq. Sentyabr ayında 180, görürsünüz, sentyabr ayında 180. Oktyabr 120, noyabr 140, dekabr 240. İndi bizə deyir ki, məktəb yeməkxanasında bir ay ərzində orta hesabla neçə kiloqram meyvə tədarik edilib. Toplayırıq 180, 120, 140, 240 bölürük 4'ə. Toplayanda edəcək 680. Bölürük 4'ə edəcək 170. Deməli, cavabımız olacaq burada 170. Daha sonra deyir ki, məlumatı dairəvi diaqramda təsvir edin. Deməli, biz burada yazmışdıq, hər ay nə qədərdir. Diaqramla qeyd etmək üçün ümumi 680 kiloqramdır. 680'də 180'i sentyabr ayıdır. 100'ə də vurub faizlə göstərə bilərik. Dərəcə ilə də tapa bilərsiniz. 680'də 120 vurulsun 100%. Bu oktyabr ayıdır. 680'də 140 vurulsun 100. Bu oldu noyabr. Bir də 680'də 240. Bu da oldu dekabr. İndi bunları hesablayaq. Deməli 180'i vururam 100'ə. Bölürəm 680'ə. Təqribi qiymətlərini yazacağım. 26%. 120'ni vururam 100'ə. Bölürəm 680'ə. 18%. 140'ı vururam 100'ə. Bölürəm 680'ə. 21%. Yuvarlaqlaşdırıram. Bu da edəcək 35%. İndi burada diaqram çəkəcəm.
Bilirik ki, diaqramı deməli belə bölsəm 50% 50%, belə bölsək 25% hərəsinə. Deməli, sentyabr 26 olduğu üçün bunu biraz belə etsək, bura oldu 26. Gəlin buranı sentyabr üçün renkləyək. Bura sentyabr. 25-dən biraz artıq. Buraya yazırıq sentyabr. Bu tərəfə qalır 24. 24-dən də biraz az noyabrda da 21. Bunu biraz belə bölsək 21. Burada olsun noyabr. Buranı da noyabr üçün renkləyək. Daha sonra aşağıda qalan hissə bilirik ki, 26 ilə 21-i qeyd etdim. 47 getdi. Aşağıda 53 qaldı. Buradan burası da bilirik ki, 50-dir. Burada 3-dür. Belə bölsəm, hər birinə düşür. Bura 25 düşür. Buradakı 25-də yarı belə böləndə 12, 12, 12, 15, 12, 15 düşür də. Bizə lazımdır 35 olmalı. Onda 12, 15-dən də biraz az eləsəm bunu, belə. Bura təqribi 35 olacaq. Burada oldu 35. Yəni buraya yazıram dekabr. Burada 18% qalar oktyabra. İndi bunları da renkləyək. Deməli, bura oktyabr. Burada dekabr. Davam edirik 5-ci tapşırıqla. 5-ci tapşırıqda bizə deyir ki, 50 şagirdə asudə vaxtında hansı məşğuliyyətə üstünlük verərdin sualı ilə müraciət olundu. Diaqramda sorğunun nəticələri təsvir edilib, sorğunun iştirakçılarının cavabı faizlə bölündü. Hər məşğuliyyət üzrə şagirdin sayını tapın. Deməli, buradan yazıram. Mütaliə. Baxıram ki, ən çox mütaliədir. Onda mütaliəyə deməli neçə faiz düşübdür? 56%. Daha sonra ən böyüyü 20% televiziya. Sonra 14% kompüter, bir də 10% musiqi. Onda %56'ni tapaq. 50 şagird var. 50 şagirdin 56%'ni tapanda 56'ya vurub böyle 50 şagirdin 56'ya vurub 100'ə böləcəm. 50'yi ixtisar edirəm. 2'yi ixtisar edirəm. Etdi 28 şagird. Sonra 20% televiziyaydı. 50'nin 20%'ni tapmaq üçün 20'yə vurub 100'ə bölürəm. O da yine 50'yi ixtisar edirəm. 2, bu da edir 10. 10. Sonra gəlir kompüter. 50'nin 14%'ni tapıram. 14'ə vurub 100'ə bölürəm. 7. Bir də qaldı musiqi. Bu da 10%. Yine 50'ni 10'a vurub 100'ə bölürəm. Bu da etdi 5 nəfər. Sonra bizə deyir ki, şagirdlərin sayı oldu. 28, 10, 7 və 5. Deməli, fikrin düzgün davamını seçin. Təsadüfən seçilmiş bir şagirdin deyir. Mütləq musiqi ilə məşğul olacaq. Səhvdir. Niyə mütləq musiqi ilə məşğul olsun? Çünki burada mütaliə də var, televiziya da var, kompüter də var. Sonra deyir ki, çox güman ki, mütaliə etməyi sevir. Ən böyük faiz mütaliədə olduğu üçün, həmçinin şagird sayda orada olduğu üçün
Çox güman ki, daha çox ehtimal çıxır ki, mütaliə ola bilər. Televiziyaya baxması mümkün deyil. Bu yanlışdır. Mümkündür. Çünki burada 10 nəfər televiziyaya baxır. 20% televiziya var. Mümkün deyil, yanlışdır. Mümkün ola bilər. 6-cı suala baxırıq. Tapşırığa. Məktəb kitabxanasına cəmi 600 ədəd olmaqla dərslik, bədii ədəbiyyat və ensiklopediya gətirdilər. Bütün kitabların neçə faizi ensiklopediyadır və onların sayı nə qədərdir? Baxırıq bura. 4/1 üstəgəl 3/1 bərabərdir. Ortaq məxrəcə gətirmək üçün 12-yə gətiririk. Edir 12/7. Bütövlükdə bu 12/12'dir. 12'də 7'ni çıxıram. Edir 12/5. Demək, dərsliklərə yazıram 12/5. Ensiklopediya kitabların deyir neçə faiz? 600 dənə kitab var. 600'ün tapıram. Ensiklopediyanı axtarıramsa 600'ün 4/1'ini tapacağım. Və faizlə ifadə etmək üçün də 100'ə vuracağım. 600'ün 4/1'i ixtisar edirəm. 600'ü 4'ə böləcəm. Edəcək 150. Burada 150 kitab var ensiklopediyada. Deyir neçə faizidir bütün kitabların? Bütün kitablar 600'dür. 600'ün 150'si ensiklopediyadır. Sıfırlar ixtisar gedir. 150'ni də 6'ya bölürük. Edir 25%. Daha sonra deyir ki, məktəb kitabxanasına neçə dərslik gətirildi? Biz burada dərsliyin hissəsini tapmışdıq. Dərslik 600'ün 5/4'üdür. 600 vurulsun 5/4. O da edəcək 480. Deyir, dərsliklər bədii ədəbiyyatdan neçə faiz çoxdur? Bədii ədəbiyyatda tapaq. Bədii ədəbiyyat 3/1'dir. 600'ün 3/1'i 200 kitab edir. Dərslikdə 480'dir. Deyir, dərslik 480'dir. Bundan 280 kitab çoxdur. Bədii ədəbiyyatdan deyir neçə faiz çoxdur? 200'də 280'i vuracaqsınız 100'ə. Edir 140%. Deməli, dərslik 480'dir. Bədii ədəbiyyatda tapdıq ki 200'dür. Bədii ədəbiyyatda 200'dür. Bizə sual verir ki, dərslik bədii ədəbiyyatdan neçə faiz çoxdur? Deməli, bədii ədəbiyyat özü 100%'dir. Dərslik də bundan çoxdur. Bilmirik neçə faiz çoxdur. 480'i vururuq 100'ə, bölürük 200'ə. Edir 240. Deməli, bu 240%'dir. Bu da 100%'dir. 240 çıxılsın 100%. 140% çoxdur. Keçirik 7-ci tapşırığa. Metal tor hazırlayan sexdə birinci gün 200 metr, ikinci gün 300 metr, üçüncü gün 400 metr məhsul hazırlandı. İlk 4 gün ərzində 4-cü günü bilmirik. Orta hesab deyirsə bunları cəmləyirsiniz. Bölürsüz sayına. 350 metr metal tor hazırlanırsa 4-cü günü tapaq. Demək, bunları toplayıram. 900 üstəgəl x bərabərdir. 350 vurulsun 4. 350'ni 4'ə vuranda 002 ya da 1400. Buradan da x'i tapmaq üçün 1400'dən çıxıram 900'ü. X edəcək 500. Cavabımız oldu 500 metr. Bu səhifə bitdi. Keçirik səhifə 101'ə. Səhifə 101'də median, moda. Demək, median nədir? Median ədədləri sırayla düzəcəksiniz. Ya kiçikdən böyüyə, ya da böyükdən kiçiyə.
Ortada qalan median olacaq. Baxaq çalışma 1-ə. Deməli, bizə verilib 3, 8, 2. Biz sırayla düzək. Kiçikdən böyüyə 2, 3, 8. Ortada dayanan oldu 3. Deməli, burada median 3 olacaq. Yəni, medianın cavabı 3. B variantında sırayla düzək. 6, 7, 9, 11. Deməli, cüt sayda ədəd olanda ortada 2 dənə ədəd olur. Median tapanda biz bunları toplayıb 2-yə bölürük. Yəni, ədəd ortasını tapırıq. 7 üstə gəl 9 böl 2 olacaq 8. C variantında yine sırayla düzə. En kiçik 21, sonra 32, 42, 53 ve 65. Demək, tek saydadır. Ortada 42. Yəni, kənarda 2 dənə. Bunlar da ortada 42'dir. Cevabımız olacaq 42. Keçirik D variant. A, B, C, D. D'də demək, sırayla düzək. En kiçik 25, 35, 35, 75 ve 82. Tek saydadır, 5 dənədir də bu sırada. En ortadakı mediandır. Cavab 35. E'də 18, 73, 91, 134 ve 143. Tek saydadır, ortada 91. F variantı en kiçik 23, 45, 64, 93, 93 ve 101. Deməli 2, 4, 6 cüt saydadır. Ortada qalan 64 ilə 93. Onu da toplayaq. Bölək 2. 7, 5, 1 böl 2. 78 tam onda 5. Səhifə 102-də tapşırıq 2 ilə davam edirik. Deyir ki, kəmiyyətin aldığı qiymətlərə görə onların medianını tapın. A bəndinə baxaq. Basketbol komandasının üzvlərinin boyları sırayla düzməliyik. Bizə onsuz da sırayla verib, deməli 189, 190, 190, 91, 92 ve 98, 1, 2, 3, 4, 5, 6 dənə də onda ortada 2 dənə olacaq bu ikisi. 190 üstə gəl 191. Belə yəni xətt diyərək də tapa bilərsiniz. Birini buradan silirəm, birini buradan silirəm, birini buradan silirəm, birini buradan silirəm. Ortada bu 2 dənə qalır. Toplayıb 2-yə bölürəm. Yəni ədədi orta tapmalıyam. 190 üstə gəl 191, 381 bölünsün 2. 381'de 2'ye böləndə edəcək 190 tam onda 5. B variantında sınaqda şagirdlərin topladığı ballardır. İndi bunlar sırayla düzək. Qarışıq verib sırasını özü. Birinci gələcək ən az bal 48, 53, 63, 64, 75, 86 ve 96. Her tərəfdən bir dənə silirəm. Ortada qalır 64. Demək, burada median 64'dür. C variantına baxırıq. Bazaya gətirilən qabların ölçüləri. Deməli, litrləndir. Diqqətli olaq. Ən kiçiyi 1,5. Sonra gəlir 1,8. 2,1. Deməli, götürdüklərimizin üstünə xət çəkək də 1,5 götürdük, 1,8 götürdük. Sonra gəlir 2,2. 2,4. Sonra gələcək 2,8. Elə yazacağım ki, bir sıraya yerləşsin. Sonra bunu götürdük. 3, 3,1, 3,4 ve 3,5. Sayına baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. Cüt sayda da onda ortada 2 dənə qalacaq. Deməli 1, 2, 3, 4. 1, 2, 3, 4. Ortada qaldı bu ikisi. 2,4 üstəcər 2,8. Siz belə xəttin birini buradan, birini buradan, birini buradan, birini buradan, birini buradan, birini buradan,
Birini buradan, birini buradan. Bak 2 tane kalır ortada. Toplayıp 2'ye böldük. 5 tam onda 2 bölü 2. 2 tam onda 6. Keçdik sonuncu tapşırıq 3-ə. Üçüncü tapşırıqda deyir ki, diaqramda şagirdlərin yay tətilində oxuduqları kitab sayı verilib, sualları cavablandırın. Kimin oxuduğu kitabın sayı ən çoxdur? Kimin oxuduğu daha çoxdur? Diaqramdan görünür ki, Aynur daha çox oxuyub, görürsə 6 dənə. Birinci sualın cavabı Aynur. Buranı belə bağlayaq. Sualları cevaplayırıq onsuz. Sonra kim heç bir kitab oxumadı? Kim heç bir kitab oxumadı? Elxan. Görürsünüz, Elxan adının qabağı boşdur. Demək, burada da cavabımız olacaq Elxan. Elxan. Sonra deyir ki, verilənlərin ədədi ortasını tapın və mənasını izah edin. Ədədi orta tapmaq üçün deməli biz uşaqların oxuduğu kitabların sayını toplayacağıq. Aynur 6 kitab oxuyub, Samir 2 kitab, Lalə 3 kitab, Səbinə 1 kitab, Elxan oxumayıb, Anar 5 kitab oxuyub. Toplayırıq. Bunu açaq. 6 üstəgəl 2 üstəgəl 3 üstəgəl 1 üstəgəl 0 üstəgəl 5. Böləcəyik 6'ya. 18 bölünsün 6 cevabımız edəcək 3. Mənası da odur ki, bütün oxunmuş kitablar şagirdlər arasında bərabər paylansaydı hər şagirdə 3 kitab düşərdi. Daha sonra bizə deyir ki, verilənlərin medianını tap və mənasını izah et. Bu ədəd ortaydı. İndi median tapaq. Median. Median da tapmaq üçün oxuduqları say 0, 1, 2, 3, 5, bir də 6'dır. 3 saydadır. Bunlar qalır kənarda. Ortada 2 və 3 qalır. Median tapıram. 2 üstəgəl 3 bölünsün 2 bərabərdir 2,5. Burada da cevap 2,5. Medianı da tapdıq. Belə izah edə bilərik ki, median onu göstərir ki, şagirdlərin yarısı 2,5'dən az, digər yarısı 2,5'dən çox kitab oxuyubdur. Bu məlumat, yəni sıranın ortasını müəyyən edir. Ədədi orta oxuduqları kitabların sayının ortasıydı. Burada ise sıranın ortasıdır. Suallar bu qədər uşaqlar. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək.